Naxçıvan Qarnizonu qoşunlarının 2021-ci tədris ilinə uzlaşma planına əsasən dövlət sərhədinin pozulması hallarının qarşısının alınması üzrə Naxçıvan Qarnizonu qoşunlarının birgə fəaliyyəti mövzusunda birgə taktiki təlim məşqi keçirilib. Təlim məşqinin ssenarisinə əsasən sərhəd pozucuları dövlət sərhədini pozaraq qeyri-qanuni şəkildə Naxçıvan Muxtar Respublikasının ərazisinə keçməyə cəhd edirlər. Dövlət sərhədinin pozulması halı aşkar edildikdən sonra sərhədin mühafizəsi gücləndirilir. Aidiyyatı qurumları müvafiq bölmələri xəbərdar edilir. Sərhəd naryadından daxil olmuş siqnala əsasən şəxsi heyət silaha komandası ilə qalxır. Həyəcan qrupu sərhəd naryadları hadisə baş vermiş əraziyə hərəkət edir. Əməliyyat axtarış tədbirlərinin daha effektli həyata keçirilməsi üçün əməliyyat rayonunda birgə qərargah yaradılır. Aparılmış uğurlu axtarış əməliyyatları nəticəsində dronların müşahidəsi ilə aşkar olunmuş sərhəd pozucuları müxtəlif istiqamətlərdə mühasirəyə alınaraq yaxalanır və təlimdə qarşıya qoyulmuş məqsədlərə nail olunub.